değiller ki var. Hayat yoldaşı. Sizin hayat yoldaşınızda da problem var. Sizin evladınızda da problem var. Nalə xan, hayat yoldaşı xəttədir. İstəyirsiniz sualınız varsa ona evet, bilir. Tamam. Ruhəngiz xanım, salam, xoş gördük sizi. Salam. Ruhəngiz xanım, baxın, həyat yoldaşınız da buradadır. Qaynananız da, baldızınız da. Baldızınız fasiləsiz olaraq iddia edir ki, siz onun anasını evə buraxmırsınız. Mən kiməm, Qay xanım? Mən o evin yiyəsi, mən deyirəm ki, birinci. İkinci də xanım, mən o qaynanamla bir ana kimi olmuşum. Biz bir payımızı iki bölmüşük. Onun yanındakı qızı var, yaşlı ola-ola ərə gedib. İki il o ərin nalı tap gətirmədi. Amma günah deyil ki, özü bilər. Ərin də şey, başını yedi, qoydu ora, indi keçib cəmaata ki, mənim ərim ölüb. İndi cəmaat günahkardır, onun əri ölüb. Onun yanındakı qızı eləyir, hamı mehriban ola. Bütün həyəti, aləmi qatan onun yanındakı qızdır. Qaynanəmə çay verim, deyir, içmə, sən zəhərləyəcək. Biz adam zəhərləyənəm. Mən iki də əllə baxıram, mən yoldaşıma, oğluma, mən elə Allahsızam ki, mən qaynanəmi zəhərləyəm. Bax, qaynananın sizlə elə bir işi yoxdur. Dedi ki, gəl münasibətimiz də, bax, indi də deyir, münasibətimiz yaxşı olub deyir. Amma baldızınızın dediyinə görə siz evə buraxmırsınız, amma qadının evidir, necə buraxmamaq olar? Qapılar bağlıdır siz tərəfdən, onlar evə daxil ola bilmirlər, bax, bu kimi? Xanım, mən kiməm ki, orada onun oğludur, anasıdır. Mən burada ikinci bir şəxsəm. Mən orada ki, mən də bunlar onlar nə deyək? Yox, qadının, Ruhəngiz xanım, üzr istəyirəm. Qadının böyük qüvvə olduğunu və bəzən həyat yoldaşını idarə edə bildiyini hamımız çox yaxşı bilirik. Bəli, bəli. Siz... Lara xanım, bir icazə verin danışımda. Deyə bilər ki, mən orada ortaya girməyimlə mən yoldaşım anasının acığına, bacısının acığına mən evdən... Yaşı, mən bir şey anlamıram. Bunlar deyir ki, mamam bağlayıb, açar mamada da, açar... Mamada 9 açar varsa, niyə ana getsin kiraya qalsın ki? Açsın elə birini, yaşasın, valla versin. İndi mənə baxın. Mətanət xan deyir, versin mən. Bir də Diyanında. Onda birini də mənə ver. Bir də Diyanında danışınla, mən də. Aha. Mən də sözümü dediyim, ailə münasibətləri tamamilə körlənib. Bəli. Bacı-qardaş münasibəti yoxdur. Nələ xanım, demir beləsin. Oğuldur. Bir az da sizi hirsləndirsə, siz ona başqa söz deyəcəksiniz. O, mən ona işlə demirəm. Anaya səsi kəs nə deməkdir? Kəs demirəm. Mən deyirəm, bir dəqiqə deyən mən də sözümü deyim. 9-da otağın qapısının açarı bundadır. Ay, qardaş. Mən yatdım, mən koridorda yatıram, koridorda. Vəkil araşdırır burada. Buyur, buyur. Mən koridorda yatıram, mən 9-dan otağın qapısını bağırıb gəlməyiniz. Mənə psixologun da fikri maraqlıdır. İzləyin də, xayiş edirəm. İzləyin. Burada görünür ki, ilk olaraq gəlin baldız arasında münasibət pozulur. Və münasibət pozulduğu üçün də istər-istəməz bizim bəyimizin yoldaşı öz bəyini istər-istəməz avtomatik olaraq o tərəfə qarşı yönləndirib də əks olaraq yönləndirir. Və burada bacı-qardaş arasında da münasibət pozulubdur istər-istəməz və ana ortalıqda qalıbdır. Hal-hazırda ananın baxıma ehtiyacı var və bunu da görünür ki, qız təmin edə bilir deyə və xanım da ananı yönləndirir, yəni oğula əks istiqamət tərəfə yönləndirir. Yəni özünə sərf edən istiqamətdir, xanım, incimiyin. Siz özünüzə istiqamət yönləndirirsiniz ananı ki, çünki ananın sizin baxımınıza hal-hazırda ehtiyacı var. O kişidir, o qadın kimi heç vaxt anaya baxa bilməz. Ona görə siz öz tərəfinizə yönləndirirsiniz. Siz anaya deyirsiniz ki, qucaqlama onu, istəmə onu, o sənin oğlun deyil. Siz onu niyə ona vurguluyorsunuz? Ata yurdunda, böyük qardaşım ata yurdunda ev tikir, obisi bacının ev tikir, obisi qardaşım ev tikir. Bunlar az kimi təzdən ata yurdumdan məndən payız. Ona görə indi baxan ata-analar da qabaqcadan bu may günü bölün ki, evlatlarını sonra düşmənə çevirin. Atam tikib, aradı ki, oğlu üçün tikmir ki, oğlu ki, kesin başqa yerdə ev tiksin. Elə ixtiyar vermir mən. Olmaz. Mən vermirəm. Amma Dirşad xanım, sizin payınız olan kimi onun da payı var. Onun payını verib, atam da anam verir. Bir otağım var, mən bir otaq. Gedin çəkiliş. Mən icazə vermirəm. Gedin çəkiliş edeyim. Olmaz, anam da vermir. Anam da vermir. İcazə vermir. Əsas anadırdır. Bu anamın da adına ev deyil. Yəni ki, ev rəsmi deyil. Kupçalı deyil, heç nə deyil. Valla, mən sizi elə görürəm ki, sizi nə gəlinlə uşaq döyə bilməz. 9 dənə otağın qapısını bağlayıb qoyub etsin. Siz özünüz döyməzsiniz, sizi heç kim döyməz. O, siz az qalıb burada bizi döyəsiniz. Mən tamam başqa şey deyirəm sizə. Mən sizə tamam başqa şey deyirəm. Eşidin. Sizə deyilən sözü eşidin.
Özünə sülh yaratmaq əvəzinə daha da münaqişə yaratırsınız. Siz onu yaxşı tanıyırsınız. Ayla xanım, mən yalan deyirəm. Siz yalan deyirsiniz. Orada 9 növdə olmasına gəlib burada. Siz hər kəsi hövsələdən çıxartdınız. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, Dilşad xanım, elə deyəcəyim sizə də aiddir, sənə də aiddir, yoldaşına da aiddir. O biri, Dilşad xanım, hamımıza aiddir, çünki mən başqa şey danışıram. Verilişin əvvəlində demişdim ki, mən sizin yedinizin də yerinə utanaram. Niyə demişdim? Bu nədir? Ana-ata dünyasını dəyişəndən sonra yaxşı hərənin bir dənə timsah gözyaşı var, axıdırlar. Qəbir daşını qoymaq üstündə bir-birləri ilə mübahisə aparırlar. Biri-birindən 2 santı hündür olmalıdır. Ananın sağlığında, mən oturdum ananızın yanında və diqqətlə xadına baxdım. İnanın, ayıbdır, utanım yedivizin də yerinə. Anavızın dırdağını tutun. Anavızın əyninə, başına baxın. Anavızın gözlərinə dərman tökün. Ananızın sağlığında qədrini bilin. Heç biriniz kəfəndən başqa heç nə aparmayacaqsınız. Yenə deyirəm, yedinizə dayıb olsun.